Hal-hazırda Biden'in özünün seçdiyi ritorika, o bütün demək olar ki, çıxışlarında əsl demokrat kimi, idealist kimi danışır və dünyanın hər yerində olan demokratlara optimist mesajlar çatdırır, avtoritar rejim başçılarını, diktatorları ad-bad hədəf götürür və təbii ki, belə bir ritorikanın dünyanın birinci böyük dövlətinin rəhbəri tərəfindən səsləndirilməsi bütün avtoritar rejimləri narahat edir. O cümlədən hazırki dövlət katibi Blinkenin Vaxt Naşırı Azərbaycan hakimiyyətindən İlham Əliyevə zəng eləyərək bütün siyasi məhbuslara azadlıq istəməsi də Azərbaycan hakimiyyətini darıxdırır. Sizin elə qeyd elədiyiniz çıxışında İlham Əliyev heç gizlətmədi ki, indiki demokratların administrasiyası ilə böyük bir gərginlik içindədir. Biz də bunu görürük, özü də bunu etiraf elədi. Və ona görə də əlbəttə ki, bütün bu avtoritar rejimlərin başçıları bir ümidlə baxırlar ki, ABŞ-da əgər Trump yenidən prezident seçilsə, bəlkə biraz onlara demokratiya ilə bağlı çağırışlar azalar. Ona görə də bir mənalı mövqe qoydu ortalığa İlham Əliyev. Demək olar ki, Trump'la əksər məsələlərdə ortaq mövqeyinin olduğunu ifadə eləməklə açıq deməli simpatiyasını, rəğbətini ortaya qoydu ki, məhz ABŞ-da Trump'ın seçilməsini istəyir. Hərçənd ki, məsələn, Avropa ölkələrinin əksəriyyəti demokratları müdafiə edir. Yəni, dünənə qədər Biden'in yenidən seçilməsini istəyirdilər. Orada yəqin ki, Macaristanın başnaziri Orban istisna olmaqla. İndi də vitse-prezident Kamala Harris'in seçilməyini istəyirlər. Amma belə açıq şəkildə tərəf tutmurlar. Çünki dünya praktikasında ümumiyyətlə etik baxımdan düzgün deyil. Açıq-aşkar, bir mənalı şəkildə belə tərəf tutmaq. Bu, əlbəttə ki, belə deyək, indiki administrasiyanın demokratiya çağırışlarından yorulmuş Əliyevin bir hardasa Trump'dan ümid gözləməsinin açıq ifadəsidir. Amma ABŞ-dakı seçkilər hələ həlledici mərhələyə indi qədər qoyur. Açığı 100 günə qədər vaxt var seçkilərin keçirilməsinə. Böyük bir müddətdir. Namizədlərin hər ikisinin şansı var. Çox ciddidir hər ikisinin prezident seçilmək şansı. Çox ciddidir. Bilmək olmaz. Birincisi bunu vurğulamaq istəyirəm ki, hələ heç kim ABŞ-ın öz daxilindəki ən nüfuzlu araşdırma mərkəzləri belə bilmirlər ki, seçkilərin nəticəsi nə ilə nəticələnəcək. Həm Donald Trump'ın, həm Kamala Harris'in seçilmək şansları realdır. Baxmayaraq ki, artıq rəsmən olmasa da demokratların namizədi statusunu qeyri-rəsmi qazanmış Kamala Harris sürətlə xal topluyor. Onun bir gündə 127 milyon dollar seçki fonduna pul toplaması, qısa müddətdə reytinginin Trump'ı keçməsi, bu müəyyən bir demokratlar düşərgəsində ruh yüksəkliyi yaradıb. Amma mən bunu onunla bu tezisi yekunlaşdırmaq istəyirəm ki, hələ seçkilərin nəticələrini bilmək çox tezdir. Qaldı ki, mən də vurğulayıram ki, Trump'ın da yenidən seçilmə şansı var və bu halda bu avtoritar liderlər üçün nə vəd edir? Doğrudan mı onlar rahat olacaqlar? Ola bilsin ki, Trump'ın şəxsən özünün seçdiyi ritorika onları narahat eləməyəcək. Yəni, Trump Biden'in çıxışlarını etməyəcək. Burasında onların müəyyən qədər, belə deyək də, ümidlərinin əsası var. Amma, axı Donald Trump siyasətdə yeni adam deyil. Biz onun 4 il müddətində ABŞ prezidenti olduğunu görmüşük, yaşamışıq. Və biz bilirik ki, məsələn, Azərbaycan siyasətində Azərbaycan axı, belə deyək də, ABŞ-ın yaxın müttəfiqi deyil, yaxın tərəfdaşı deyil. Biz haradasa ABŞ siyasətinin ucqarıyıq. Azərbaycan siyasətində biz onun fərqini heç hiss eləməmişik. ABŞ o zaman da demokratik dünyanın lideri idi. İndi də demokratik dünyanın lideri. Və bu administrasiyalar dəyişəcək. Onlar çox simvolik onların dəyişiklikləri. Onların seçki kampaniyası dövründə ritorikaları bir-birinə zidd olur. Yəni biri müharibənin tərəfdarı olanda o birisi mütləq əleyhinə olur. Biri dünyanın hər yerində demokratiyanın yayılmasını prioritet seçəndə o birisi əsas diqqət öz ölkəmizə yönəlsin deyir. Çünki başqa cür səs toplamaq imkanı yoxdur. Da antagonizm olmalıdır, əks mövqe olmalıdır. Amma praktik olaraq bu administrasiyaların siyasətində böyük hansı dəyişikliyi baş verir ki, Azərbaycanın öz simasında, özünün nümunəsində baxsaq biz, 2016-20-ci illər ərzində Trump'ın prezident olduğu müddətdə məsələn, biz ən böyük mitinglərimizi o zaman eləmişik. Düzdür, bizim mitinglərimizin sayəsində, amma ən böyük, ən kütləvi əf fərmanı da o zaman verilib. Məhz o zaman 53 nəfər bir fərmanla siyasi məhbus azadlığa çıxıb.
Yəni bir mənalı şəkildə demək düzgün deyil. Məhz Trump prezident olanda, məhz Putin də özünün belə ən güclü vaxtında Ermənistanda demokratik inqilab baş verir. Məhz respublikaçıların administrasiyası zamanında həm Ukraynada, həm də Gürcüstanda demokratik inqilablar baş verir. Yəni ona görə də belə bir mənalı şəkildə nəyəsə ümid eləmək düzgün deyil. Mən ümumiyyətlə Azərbaycan xalqının ümidlərini elə müxalifətin də, iqtidarın da kənarda hansısa bir qüvvənin iqtidara gəlməyinə və ya getməyinə yönəltməsini düzgün saymıram. Və bir daha vurğulayıram, elə Ermənistanın nümunəsi hər şeyi ortada qoyur. Putin də ən güclü vaxtı, nəinki prezident idi, ən güclü zamanındaydı. Ən güclü zamanındaydı. Bütün dünya hesablaşırdı. Trump da prezident idi ABŞ-da. Amma Ermənistan əhalisi heç kimə baxmadı, sağa sola baxmadı. Qalxdı Sarkisyan hökumətini dinç şəkildə devirdi. Necə devirdi? O qədər kütləvi şəkildə çıxdı meydana ki, Sarkisyan gördü ki, bu artıq xalqdır. Hansısa bir siyasi qüvvə deyil. Bu hansısa xarici qüvvə ilə buna əlaqələndirə bilməzsən. Bu xalqdır. Və o xalqın qarşısında məcbur olub əlini qaldırdı, istifaya getdi. Deməli, bu mümkündür. Bizim gözümüzün qabağında bu baş verir. Cəmisi 5-6 il bundan qabaq baş verir. Biz bunu unutmamışıq. Ona görə də açıqı hesab edirəm ki, bütövlükdə deməli, ABŞ administrasiyasında kim olacaq prezident, onun siyasəti necə olacaq, dövlət katibi kim olacaq, prezident kim olacaq, onun üzərində siyasəti qurmaq düzgün məsələ deyil. Həm də ona görə ki, ABŞ institutların idarə etdiyi ölkədir. Baxın, elə Trump'ın 4 illik hakimiyyəti də göstərdi bunu. Nəyə görə bəs biz danışırıq ki, partiyalar dəyişir, liderlər dəyişir, amma köklü şəkildə, qlobal şəkildə bir şeylər dəyişmir ABŞ siyasətində. Çünki institutlar var, köklü institutlar var. Nədir o institutlar? İlk növbədə Konqresdir. Hər iki palatada, Konqresdə bir mənalı mövqe var ki, Amerika demokratik dünyanın lideri olmalıdır. Hər iki palatada, deməli, həm senatda, həm nümayəndələr palatasında və hər iki partiyada mütləq əksəriyyət, 80-90% hesab edir ki, Amerika avtoritar rejimlə mübarizənin başında getməlidir. Bu, ümumi şəkildə Konqresdən gələn sifarişdir. Bunu istənilən prezident yerinə yetirməli olacaq. İkinci bir mexanizm. ABŞ demokratik ölkədə ictimai rəy idarə edir onu. İctimai rəy. Baxın, ABŞ-da, məsələn, ABŞ bütün zamanlarda və bütün administrasiyaların zamanında İsraili özünün əsas strateji müttəfiqlərindən sayır. Və İsraili hər zaman müdafiə edib ABŞ. İndi baxın, iki dövlət prinsipi əsasında bu müharibəni bitirməyi, yəni Fələstin dövlətini yaratmağı bugün kim israr edir? ABŞ israr edir. ABŞ-ın prezidenti, hazırki administrasiya israr edir. Niyə görə? Çünki ABŞ-da əhalinin mövqeyi artıq dəyişib. ABŞ-da əhalidən sosial sifariş gəlir. Ona görə. Yəni, bu da onu göstərir ki, ABŞ ictimai rəylə idarə olunan bir ölkədir. ABŞ köklü institutlar tərəfindən idarə olunan ölkədir. Və o köklü institutların işçisi bizə aidət olan bu işçidir ki, Konqres və Dövlət Departamenti. Onlar illər ərzində formalaşan siyasəti həyata keçirirlər. Və nəhayət, Donald Trump ola bilsin ki, bəli, avtoritar rejimlərin o mənada ümidlənirlər ki, o Rusiya-Ukrayna savaşını, belə deyək ki, Biden kimi Putini məğlub etmədən bir atəşkəslə başa vurmağa çalışır və buna çalışacağını bəyan edir. Amma Trumpın İrana münasibətdə də siyasəti çox kəskindir, Çinə münasibətdə xüsusilə kəskindir. İlham Əliyev də gedib indi bu aranın qarışıq zamanında məhz Çindən strateji tərəfdaşlıq sazişi imzalayıb. Çoxmu fərqi var ki, tax ki, demokratların hədəfində bir nömrə olan Rusiyanın müttəfiq olasan, yaxud da respublikaçıların hədəfində bir nömrəli olan Çinin strateji tərəfdaşı olasan. Yəni, istənilən halda avtoritarlar klubunda olanların heç biri dünya birliyindən, demokratik dünyadan özlərinə xoş münasibət gözləməməlidirlər. Və son illərdə, xüsusilə də Rusiyanın Ukraynaya savaşı, bilirsiniz, dünya siyasətində elə bir qlobal dəyişikliyə gətirib çıxardıb ki, soyuq müharibədən sonra dünya ikinci dəfə ideoloji baxımdan bölünüb. Məhz ideoloji baxımdan ikinci dəfə soyuq müharibədən sonra indi bölünüb dünya. Nədir bu bölgü? Bir tərəfdə demokratiyalar bir yerdədir və onlar artıq təşkilatlanıblar, demokratiya sammiti formasını alıblar
Və onların qurumları var, çox güclü qurumlardır. Mərkəzində ABŞ və Avropa İttifaqı var, böyük yeddilər var, NATO var. Deməli, belə bir demokratik dünya var. Qarşılarında da 4 dövlətin adı çəkilir. NATO-nun qətnaməsində də 4 dövlətdən söhbət gedirdi. Bu Rusiya, Çin, İran və Şimali Koreyadır. Və onların yanındakı deməli peyklər də var. O peykləri saya salmırlar, onu qətnaməyə salmırlar. Bir 3-4 də belə peyk dövlətlər var. Azərbaycan hakimiyyəti ABŞ-da kimin iqtidara gəlməyindən asılı olmayaraq bu avtoritarlar klubu ilə oyun oynamaqdan vaz keçməlidir. İstənilən halda o avtoritarlar klubunun perspektivi yoxdur. Kimin orada seçilməyindən asılı olmayaraq, tam məsuliyyətlə deyirəm və görəcəksiniz. Dünyada avtoritar rejimlər, o belə deyək də, Arktikada bu saat necə buzlar əriyirsə, o qlobal istiləşmənin nəticəsində avtoritar rejimlər də bax ildən ilə əriyə-əriyə sıraları seyrələcək. Kimin ABŞ-da prezident seçilməyindən asılı olmayaraq. Ona görə də boşuna ümidlənib gedib bu avtoritarlar klubunda rol almaq, Azərbaycan xalqının da sərvətlərini dünyada diktaturaları müdafiə eləməyə yönəltmək səhv siyasətdir. Xalqın maraqlarına zid siyasətdir və perspektivi olmayan siyasətdir. Və nəhayət xalqımız da açıq hökumətin elədiyinin aslar üzünü eləməməlidir. Biz də gözümüz yığışmalıdır oradan buradan. Mən bir daha vurğulayıram. Bizə bu yaxın illərdə ola bilsin ki, bu nümunə əsas qıcıqlandırıcı bir faktor olacaq. Nəyə görə axı? Bax, sayı bizdən 3 dəfə aşağı, iqtisadiyyatı 5 dəfə aşağı, bütün imkanları ilə Azərbaycandan kiçik dövlət olan Ermənistanda, hətta Rusiyanın orada hərbi bazaları olmağına da baxmayaraq, qalxırlar nə Rusiyanı, nə Amerikanı nəzərə almadan orada öz demokratik hakimiyyətlərini bərqərar edirlər və sonra da həmin o demokratik hakimiyyət müharibədə məqlub olandan sonra onu yenə də Rusiyanın 5-6 illik təzyiqlərinin qarşısına qoruyurlar. Amma biz deməli oturub bütün ümidimizi bağlamalıyıq ki, kim harada seçiləcək, kimdən haradasa Azərbaycan demokratiyasına hansı yardım olacaq, ona bağlamalıyıq ümidlərimiz. Qətiyyən olmamalıdır. O başqa məsələ ki, istənilən halda bir daha altını cızıram ki, bu qlobal trend davam edəcək. Dünyada avtoritar rejimlər məğlubiyyətə məhkumdurlar. Demokratiyaların arealı böyüyəcək, Cənubi Qafqazda demokratiya olacaq, Azərbaycana da bu gəlib çıxacaq. Amma bunu biz özümüz reallaşdırmalıyıq. Biz gözümüzü, qulağımızı çəkməliyik kənarlardan. Azərbaycan xalqı olaraq bizə heç kim mani ola bilməz. Biz daxilən o qərarımızı versək, Rusiyada və ABŞ-da, başqa ölkələrdə kimin lideri olmağından asılı olmayaraq, heç kim bizim qərarımızın qarşısını ala bilməz.